Salamu alekum qızım dəyərli izləyiciləri, hər vaxtınız xeyir olsun. Qəsəmal rayonu asaq xidmətinin arxasında sosial evlərdə şirkət tərəfindən tikilmiş mənzilləri sizə təqdim edirəm. Mənzil yerləşir Kristal Abşeronun tikdiyi binada. 3 otağlı, 85 kvadrat metr ölçüyə malik mənzildir. Giriş hol hissəsini sizlərə təqdim edirəm. Girişdə belə bir şkaf yığılıb Otaqlar ayrı-ayrılıqda yerləşir. Sağda mətbəx, yataq otağı, qonaq otağı, yataq otağı və sanitar qovşaqlar ayrı-ayrılıqda yerləşir. Dəyərliz izləyicilər, videonun sonrakı hissəyində mənzil haqqında bütün məlumatları qeyd edəcəm. İlkin öncə onu qeyd etdim ki, mənzil nağd satılır, kreditlə satılmır, lakin çıxarışı kubçası var. Dövlət ipoteka təsdiqlənmiş şəxslər mənzil rahat ipoteka ilə alıb ala bilərlər. Mənzilin mətbəx hissəsini təqdim edirəm. Mətbəxdən eyvana çıxışı var. Mətbəx mebeli yığılıb. Görsənən əşyalar mənzilin qiymətinə daxildir. Dərinliş mətbəximiz var. Mənzil də təmirdən sonra yaşanış olmayıb. İndi isə yataq otağını təqdim edim sizlərə. Yarım skvoznoy, yarım gəlcəkən mənzildir. Furdun bir yataq otağı yerləşir. Ölçüləri normal ölçülərəm. Alışdıq otaqların ölçüsü. Burda qonaq otağı yerləşir. Döşəmə parketdir. Həmi yəni, ilan elədiyi təmir deyil, şəxs özü təmir edib. Sadəcə mənzildə yaşayıram. Qonaq otağı Bu isə tikər yataq otağıdır. Bu yataq otağından da eyvana çıxış var. Sanitar qovşaqlar da çəkib sizlərə təqdim edim. Burda bir sanitar qovşaq, bu şkafın yığılıb, aksessorlar qoyulub. Ham hazır vəziyyətdədir. Burda isə ikinci sanitarka qovşaq birləşir. Mənzil haqqında ümumi məlumatı bir daha qeyd edim. Mənzil yerləşir Yasamal rayonu, Asan Xidmət məntəqəsinin arxasında, Sosial Evlər deyilən ərazidə, Məddə Yaşaş kompleksində özəl sektor tərəfindən tikilmiş binadır. 3 otağlı, 85 kvadrat metr ölçüyə malikdir. Qaz, su, işıq daimidir. Sənəd çıxarışı kupçadır. Dövlət ipotegası təsdiqlənmiş şəxslər mənzil rahat ipotegiya salıb ala bilərlər. Mənzil nağd satılır, kreditlə satılmır. Qiymətini şərh bölməsində qeyd edəcəm. Əlaqə nömrəmiz qeyd olunacaqdır. Mənzilə baxış keçirmək istəsəzsiz, buyurub müraciət edə bilərsiniz. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Sizdə satışda mənziliniz varsa, buyurun müraciət edin. Video çəkilişini və satışını təşkil edək. Diqqətinizə görə minnətdaram.